Hoş gördük. Dəyərlı Azad Söz izləyiciləri, Naxtivanla bağlı məsələlər gündəm olmaqdan çıxmır. Bu uzun çəkməyəcək video çıxışda. Naxtivanda baş verənlər haqqında danışmayacağam, amma Naxtivan xanı Vasif Talıbov u satan ən yaxın adamlarından biri, Azərbaycan Milli Məclisinin deputatı və Azərbaycan Milli Elmlər Akademiyasına yeni prezident dəna qarası seçilmiş, yəni təyin edilmiş İlham Əliyev tərəfindən İsah Əbədbəyli haqqında danışacağam. Vasif Talbovu necə satmasından və DTX-ə hansı məlumatları ötürməsindən. İlk öncə xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, yayın ki, daha çox insan izləsin. Azər Söz kanalına abunə değilsinizsə, abunə olun ki, sizdən gizlədən gerçəklərdən xəbərdar olasınız. Artıq kanalımız 562 min abunə oldu. Facebookda bizi izləyənlər 450 minə yaxındır və TikTokda, Instagramda, eyni zamanda YouTube-da Operativ TV və Stats TV kanallarında 200 min abunənin üzərindədir. Bunlar hamısı Azad Söz kollektividir. Keçə əsas məsələyə, mövzuya. İsa Həbibbəyli Azərbaycan Milli Elmlər Akademiyasının prezidentidir. Yeni prezidentidir bir ay əvvəl gətirilibdi. Hansı ki, Naxtovanla bağlı artıq İlham Əliyevin planlarında, dexanın əməliyyat planlarında məlumatlar var idi. Artıq Naxtovanda tədbirlər görməyə başlayacaqdılar. Eyni ərəfədə Vasif Talbovun Naxtovandakı, Bakıdakı əllərindən biri hesab olunan Naxtovan klanının üzvlərindən İsa Həbibbəylini akademiyanın prezidenti vəzifəsinə gətirdilər. Niyə? Əgər hökumət İlham Əliyev Naxçıvan Vasif Talıbovu yığmaq istəyirsə, onu planlaşdırırsa, onun ətrafəsindədirsə, bir aydan sonra Naxçıvanda bu əməliyyatlar DTX keçirəcəksə, niyə Vasif Talıbovun Bakıdakı əli, gözü, ayağı olan İsa Həbibbəlini akademiyanın başına gətirir? Detalları da sizə təqdim edəcəm. Amma mövzəyə keçməzdən öncə təəssüflə bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Sosial şəbəkələrdə Vasif Talıbovun inənə kimi oğurladığı sərvətlərin miqdarının 30 milyard olduğu yayılıbdı. Yəni bu məbləğ 30 milyard məbləği yayılıb. Mən e, göz yetirdim, biraz baxdım, gördüm ki, bu məlumatları yayan 30 milyard söhbətini ortaya çıxardan bir dövlət təbii kəssitdə xidmətinin nəzarətində olan media qurumlarıdır, guya Azərbaycanlı jurnalistlərdir. Bir də çox təəssüf ki, Azərbaycan Xalq Cəfəssi partiyasının funksionerləridir. Əməkdaşlarıdır və Milli Şuranın üzvləridir. Hansı ki, bu konkret bu kampaniyanı sosial şəbəkələrdə aparmaqla İlham Əliyevin dövlət təhlükəsizliyi xidmətinin əlinə oynayır. Mən başa düşə bilmirəm. Bir müxalifət siyasi partiyasının vəzifələrindənddirmi ki, İlham Əliyevin də texanın tərəfindən iştirak edib Vasif Talibovun vurulmasında 30 milyard kampaniyası aparsın. Bu sual məndə həqiqətən də cavabı görmədən bir təəccüb və məamma yaradıbdı. Bundan əvvəl də ADER partiyasının rəhbəri e, hörmətli professor Quba Dibad oğlu barədə tənqidi fikirlərimi bildirdim ki, siz niyə axı İlham Əliyev başlayıbdı Vasif Talbov vurmağı? Siz də İlham Əliyevin TTX-ın yanında onun media qurumları, siyasətçiləri, cib müxalifəti kimi düşmüsunuz, ancaq Vasif Talbovun üstündə? Vasif Talbov oğlu idi, cinayətkardı, bunu indi bilirsiniz. Bunu biz həmişə deyirdik. Siz indi de niyə deyirsiniz ki? Siz yeni danışmağa başlayırsınız kimi və bütün gücüdə vermişsiniz. Özlərini hakimiyyətin özünün e, himayəsindəki media qurumları deməli cəmiyyətdə bir fikir formalaşdıra bilmir, çünki burada azad söz var. Azad söz insanların gözünə açır ki, burada klan savaşı gedir. Vasif Talbov İlham Əliyev yıxmaq istəyir. Vasif Talbovun üzərinə getmirik və insanları da aldanmamağa çağırış eləyirik. Ona görə də hökumət sizəmi e, ehtiyac duyur, yoxsa sizmi? Mən həqiqətən anlaya bilmirəm. Yəni bunu mən görə bilirəmsə, bunu biraz ağlı başında olan, təmiz analizi bacaran insanlar görə bilirsə, müxalifətin başında oturanlar görə bilmirlərmi ki, onlar nə iş görür? Və yax da qıraqdan görmürlərmi ki, turasadıqlı kimi birisi çıxacaqdır və doğruları danışacaqdır və sizi tənqid edəcəkdir? Mən həqiqətən anlaya bilmirəm və tərsif bildirirəm və tənqid edirəm və qəbul edilməz sayıram. Bir müxalifət partiyası, partiyaları onlar xalqın təşkilatlanmasında iştirak etməlidirlər. Xalqi bu oğru rejimə qarşı mübarizə aparmaqda iştirak etməlidirlər. Yoxsa klanın tərəfində durub, obusu klanın. Bu nə müxalifətçilikdir? Bu nə müxalifətçilikdir? Xalq sizdən ümid gözləyir. Belə müxalifətçilik olmaz. Bəli, buradan sizə dərs keçirəm. Əgər siz bu şəkildə fəaliyyət göstərəcəksinizsə, mən dərs keçəcəyəm sizə. Bu söhbətin bir tərəfi. Keçək İsa Həbibbəliyə. Əziz həmmətənlərim, İsa Həbibbəli Vasif Talbovu satıbdır. Gəlin detallarına vuraq. Mən İsa Həbibbəlinin çox yaxşı tanıyıram. Eh, Naftxivanda onunla bir yerdə işləmişəm. Naftxivan Dövlət Universitetində o rektor olubdu. Mən də beynəlxalq münasibətlər və xarici dillər fakatasında müəllim işləmişəm. Mən oradakı rüşvət xorluğuna qarşı e, hətta öz üzərimdə, yəni mənim tələbələri qiymət yazmışam 3, bunlar götürüblər, onu Vedmoslarda dəyişib eliyibl 5. Qırğın davaya çıxmışam. Şöbət 2010-cu, 2011-ci illərdən gedir və bunlardan sonra məndən xoşları gəlməyib ki, sən izim e, qaydalarımızdan niyə zidd gedirsən? Mənim bu məsələlərdən sonra bir aydan sonra mən ümumiyyətlə ərzəmim yazdım, Naçovdan çıxdım, ayrıldım, getdim. Dəyərlı həmvətənlərim, mənim e, İsa Həbibbəyli ilə salam-səlaməkümdə olubdu. İsa Həbibbəyli ilə görüşlərim də olubdu. İsa Həbibbəyli ilə e, üzrüştürəm, yeyib içməklərim də olubdu. Çünki e, Bakıdan qonaqlar gəlirdi, xarici qonaqlar gəlirdi. Ə, Misir Ərəb Respublikasından xarici qonaqlar gəlirdi və Misir Ərəb Respublikasının ə, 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 səfiri Naftçvana gəlmişdi. Vasif Talıbovun da tərcüməçiliyin etmişəm, İsah Əbdiləndəfərlərin tərcüməçiliyin etmişəm. İsah Əbdilənin ərəb qonaqlarının tərcüməçiliyin etmək üçün İsah Əbdilənin Bakıdakı restoranlarında da yeyibmişəm, İsah Əbdilənin bir yerdə mənə araqda süzübdür. Yəni sözün həqiqi mənasında çəfliv vəziyyətdə. Yəni hər şeyini bilirəm və hər şeyini danışıb. Bu adam Naxtavanda olarkən e, Bakını, xüsusilə Mehriban Əliyevanı heç sevmirdi. Heç sevməyən olubdu. Hətta tək-tək danışıqlarımızda mənə bildirmişdi ki, sən Bakıdan gəlməsən, Bakıda qaydalar başqadır, burada başqadır, ola bilər və s. Burada İlham Əliyev və s. bizim möhtərm prezidentimiz keçir, ikinci e, Vasif Talıbov keçir. Burda Mehriban Əliyevaya yer yoxdur. Mehriban Əliyeva Naxçıvanda ə, aid olan bir şəxs deyil və sayrı şəxslə mənimlə bağlı söhbətlərim olubdur. Mənə Vasıf Talib məsələ Vasıf Talıbov 2010-cü ildən sonra öz mövqelərini Bakıda möhkəmlətməkdən ötürü sahibbəyliğini Bakıya göndərir. Və artıq o Elin Bakıda Elmlər Akademiyasında işləyir, Naftxan Dövlət Universitetinin rektor vəzifəsindən çıxır, gəlir Bakıda işləyir. Ora Naftxan Dövlət Universitetinə gənc bir keçmiş magistraturanın dekanını təyin edirlər rektor və guya İsa Həbibbəli bu dövrdən sonra Vasif Talıbovun Bakıdakı təmsilçiliyini eləyir, təbriqatını aparır və Sarıbay axır. Sən demə bu ərəfələrdə məhz elə İsa Həbibbəli keçir Mehrman Əliyevanın paşa evlərinin qaynına və getdikcə ələ almağa. Bundan isə Vasif Talıbovun xəbəri olmur. Və e, baxmayaraq ki, İsa Həbibbəlinin oğlu Səhəd Həbibbəli Naxtivan Dövlət Gömrük Komitəsinin sədri vəzifəsini daşıyırdı illərlə Vasif Talqubov pul yedizdirib və s. amma hətta o belə atasının DTX və Paşayevlər tərəfindən ələ alınmasından xəbərsiz idi. İsa Həbəbəli hal-hazırda DTX rəisi Əli Nağiyevlə görüşməyə çalışır. Böy vəcrlə dəridən qabıqdan çıxır. Eyni zamanda prezidentin bir köməkçisi ilə görüşməyə çalışır. Hətta prezidentin köməkçisi belə onu ignor edir. Əli Nağıyev DTX rəisi onu ignor edir, görüşmür. Bəs e, İsa Həvəbəli yanındakı ən etibarlı adamlara e, bunu bildirib, nə prezidentin köməkçisi ondan görüş görüşür, nə də ki DTX rəisi. E, DTX rəisinin niyə görüşmək istəsincə hər vəctlə? Prezidentin köməkçisi ilə niyə görüşmək istəsincə? Bildirilən soruşular deyilə bilər ki, oğlu Səhət Həvəbəlinin taleyindən maraqlanır, çünki deyirlər ki, DTX e, onun oğlunu təbsil edibdi. Gömrük komitəsini Naftxavanda ləğv ediblər. Bakı Naftxavand baş gömrük komitəsi yaradıblar. Yəni Bakıya bağlı, bəlkə oğlunu axtarır. Oğlunu axtarmır əslində. Əslində həm oğlunu axtarır, həm də ki öz tələyini, ona verilən sözlərin niyyət tutulmadığını axtarır. Təxminən 1 ay öncədən, 1 ay yarım, 2 ay öncədən İsahəv bəyli ilə DTX danışıqlar aparıb sövdələşməyə gedir və onun ıı, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti təyin edilməsini təyin edilməsini ıı, söz veriblər və təyin ediblər və ona bildiriblər ki, Naxçıvanda bizim araştırmalarımız var, Naxçıvanda əməliyyatlar olacaqdı, prezidentin tapşırığıdır. Burda əllə yaxlı. Sən də gələ bilərsən, gəl bizimlə əməkdaşlıq elə. Sənin oğlunu Orda xilas eləyəcəyik. Oğlunda heç bir problem olmayacaq. Uzaqbaşlı e, natsionaldakı gömrük komitəsi ilə e, bir yoxlamalar apardıqdan sonra e, yenədən ora e, Mehriban Əliyevanın yanın yəni paşa evlərinin bir meneceri kimi artıq bundan sonra Vasif Talbova deyil Mehrman Əliyevaya xidmət edə, edəcəksə Səhət Həbibbəli onun yanada Naxtəvan gömrük komitəsində saxlayacaq. Bütün bu danışıqlardan və razılaşmalardan sonra ə, İsa Həbibbəli Naxtəvanla bağlı məlumatları, bəzi məlumatları heç kəsə bilgili olmadığı, heç kəsin bilmədiyi məlumatları Vasif Talıbovla bağlı, onun əmlakçıları ilə bağlı, Naxtəvandakı mexanizmlə bağlı DTX-a məlumat verir, bir-bir məlumat verir və əməkdaşlıq edir və bundan sonra onu akademiyanın vitse prezidenti vəzifəsinə gətirirlər. Bəziləri bildirirlər ki, yox o, Ramiz Mehtiyev getdikdən sonra Ramiz Mehtiyevin gücü ilə o vəzifəyə gətirilib. Xeyr, əgər DTX, əgər İlham Əliyev razılıq verməsəydi, Ramiz Mehtiyev heç kimdir. Hələ onu demirəm ki, Ramiz Mehtiyev və bəylər Əyyibov da DTX ilə Vasif Talıbov bu məsələsində əməkdaşlıq edirlər. Keçən verilişdə dediyim kimi, Vasif Talıbov Naxçıvanda tək qalıbdı. Bakıdan nöbərlər nə Əyibov, Nəramiz Mehdiyev, nə heç kim, sadəcə Siyavış Novruzov kimi bir neçə dılqır deputattan başqa Vasif Talıbovu heç baş e, Siyavış Novruzovlar da e, onu açıq müdafiə etmir. Bir neçə dılqır deputattan başqa üstü örtülü Vasif Talbovu müdafiə edən yoxdur. Hətta isə Həbibbəli də. İsah Həbibbəli, mən onu dediyim kimi çoxdan tanıyıram, Naxtəvanlı olandan tanıyıram. Oğuraş bir nəfərim biridir. E, Naxtəvanda nə görə oğuraş və 200lü şərəfsiz deyirəm bu şəxsə. Naxtəvanlı olanda Mehriban Əliyevanın əleyhində danışırdı. İçib mənim yanımda açarını itirib Mehriban Əliyevanın əleyhində danışırdı. Yəni ki, burada İlham Əliyevdir, e, ikinci isə Vasib Talıbovdur və üçüncü bir şəxsə, hətta prezidentin ailəsindən olan bir şəxsə də burada yer yoxdur, onun təbliğatı aparıla bilməz və s. və elə-əxir. Elə bilirdi ki, mən Naxtalanlı bir neçə il müddətində magistratura oxudum və işlədim. Naxçıvan dövlətinin rəhbərtindən mənimə işlədim, Elmlər Akademiyasında işlədim. Elə e, düşünmüşdü ki, Bakıdan məni DTX və yaxud da e, o vaxtın MT-ni və yaxud da Mehriban Əliyevinin komandası zəd göndəribdi və güya mən casusam orada. Mən sadəcə orada oxumağa gəlmişdim, elqərəs. Ona görə deyirəm ki, o vaxtı Mehriban Əliyevəni satan əleyhində danışan İsahəbəli, indi isə Vasif Talıbovu satır, satıbdı və ona görə də alqol e, açıb ee Nakhçıvanda DTX əməliyyatlar keçirir. Və en, mən dəyiq bilmirəm ki, e, Səhəd Həbibbəyli, Səhəd Həbibbəyli də yenə yəni atasının bu fikirlərinə uyubdu, aldanıbdı. Həqiqətən ona dəyən toxunan nə olmayacaq ha Nakhçıvan gömrüyündəki o ə oğurluqları vəsailər detalları DTX-a danışıbdı, yoxsa bunu DTX hardan bilə bilərdi? O o yoxlamaları aparıb üzə çıxartmaları Naxçıvan qapalı bir kimi yerdə necə üzə çıxarda bilərdi? Əgər Səhəd Həbibbəli satmasaydı, İsa Həbibbəli satmasa idi. Amma bilmirdi ki, bilmirdi ki, başını əkəcəklər. Mən indi güməna e, etmirəm ki, İsa Əbbali də Azərbaycan Milli Elmlər Akademiyasının vəzifəsi e, rəhbərliyi vəzifəsində çox, çox qalacaq, uzun illər qalacaqdır əgər İlham Əliyevin şərəfi, qeyrəti, cəsarəti çatacaqsa, isə Hadrbərlini bu vəzifədən uzaqlaşdıracaqdır. Çünki İsadbərlik istifadə olunmuş bir cındır əski kimi bir şey olacaqdır. DTX-i istifadə eləyəcək, oğlun istifadə eləyəcək Vasib Tələbovu vurmaq üçün, Vasib Tələbovu vurub və ordakı hər şeyi Paşa evlərinin himayəsinə keçirdildikdən sonra hamısının da arxasından bir təpi vurub göndərəcəklər cəhənnəmə. Gerçəklər bundan ibarətdir. Vasib Tələbov İsahəövbəyli səni belə satıbmış. Bunlar çox dəqiq məlumatlardır. Mən adları çəkə bilmərəm ki, kimlər tərəfindən gəlibdi. Amma İsahəövbəylinin yaxınına, çox yaxın olan adamlardan məlumat verilibdir ki, İsahəövbəyli əlini başına tutaraq peşman olduğunu yaxınlarına bildirib ki, mən niyə bunlara aldandım? Mən niyə Əlin Ağayevə aldandım? Mən niyə prezidentə aldandım? İndi Əlin Ağayevlə və prezidentin kön bir köməkçisi ilə görüşməyə çalışır prezidentin köməkçisi belə, Əli Nağiyev belə onu ignor edir, danışmağa cəhd göstərmirlər. Çünki ona söz verilmişdi ki, bunlardan oğlu, ailəsi özü uzaqda qalacaqdı. Vasib Talıbov, isə Həbibbəyli kimi bir şərəfsizə inandığın üçün onsuz da həmişə demişəm ki, çox tipoy adamlarsınız siz. Dəyərlər azad söz izləyiciləri, qarşıdakı videolarda deputat, Akademiyanın prezidenti İsah Həbibbəylinin Biznes imperiyası barədə sizə məlumatları təqdim edəcəm. Görək İlham Əliyev o imperiyaları, onun obyektlərini, o Naftçıvan klanı hesab olunursa isahəbi bəyli, onun imkanlarını, Vasif Talbovun Bakıdakı gözü, ayağı, qulağı olmuş isahəbəylinin kapitalını niyə əlindən almır? O hansı kapitallardır? Qardaşının restoranlar şəbəkəsi, biznesləri, Güya türk xalı iş adamı olan Nezir Turan'ın və onunla birgə e, qurduğu imperiya hamısı barəsində növbəti videolarda danışacağıq. Əgər İlham Əliyevin qeyrəti, cəsarəti çatacaqsa, Vasif Talbovu satan İsa Həbibbəyini barəsində də tədbirlər görə. Nezir Turan indi Azərbaycanla son vaxtlarda gəlib gedir və İsa Həbibbəyinin bu biznes imperiyasını yerbəyər etməklə məşğuldur. Satışlarını başqa adlara keçirməyə çalışır. İsa Əbdi bəyli qorxusundan. Amma DTX-ın Əli Nağıyevin cəsarəti varsa, hünəri varsa, İsa Həbibbəlinin də öhdəsindən gələr. Cəsarəti yoxdusa, ona cəsarəti mən öyrədəcəm. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.